Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin təsdiq etdiyi plana əsasən, mayın 16-sından 20-sinədək davam edən növbəti geniş miqyaslı təlimləri digərlərindən fərqləndirən əsas məqam bu təlimlərdə yeni mövzuların öz əksini tapmasıdır. Əməliyyat taktiki təlimlərin uğurla başa çatdığını vurğulayan hərbi ekspert Ruslan İmanquliyevin fikrincə, ordumuzun 2-ci Qarabağ müharibəsindən sonra geniş tərkibdə keçirdiyi hərbi təlimlər hibrid əsasda döyüşlərə hazır olmaq, düşmənə qarşı antiterror əməliyyatları həyata keçirmək üçün önəmli addım idi. Bu antiterror əməliyyatlarında eyni şəkildə bir uzlaşma əsaslı, xüsusi təyinatlı qüvvələr olsun, raket partileri qoşunları olsun ki, və digər qoşun növləri olsun, bunlar arasında bir uzlaşmanın ortaya qoyulması və bu uzlaşma ilə yanaşı hibrid əsasda döyüşlərə hazır olma. Burada xüsusən də diqqət çəkən məqam odur ki, burada həm də eyni şəkildə Naxçıvan Muxtar Respublikasındakı əlaqədə ümumi qoşun ordusu da bu təlimlərə qatılıb və məhz Azərbaycan Silahlı Qüvvələrinin belə geniş miqyaslı uzlaşma prinsiplər çərçivəsindəki təlimlərin keçirilməsi bu müsbət qiymətləndirir və bu cür təlimlərin keçirilməsində risklər qiymətləndirilməlidir. Təbii ki, torpaqları işğaldan azad etmişik, amma düşmən eyni şəkildə revanşist səsləndirmələr həyata keçirir və bu revanşist səsləndirmə o demək ki, bunun gələcəkdə düşmənin terrorist atakları ola bilər. Və təbii ki, bu atakların qarşısında biz əvvəlcədən bir hazırlıqlı olmalıyıq və hazırlıqlı olmamız da o demək ki, o nisbətdə bizim silahlı qüvvələrimizin qabiliyyətliyi artırmalıdır. Burada başqa bir məqama diqqət çəkmək istəyərdim ki, bundan əvvəlki mərhələlərdə döyüşlərin gedişatında istər hərbi qərar qəbul etmə prosesində olsun, istər müharibə sahəsinin kəşfiyyat hazırlığı olsun ki, bu da klassik yöntəmlərlə həyata keçirilirdi. Bu günləri biz hərbi qərar qəbul etmədə bir uzlaşma, idarə etmə, komanda məntəqəsindən, komanda müşahidə məntəqəsindən gələn məlumatların çatdırılması və müharibə sahəsinin kəşfiyyat hazırlığının hansı vasitələrlə həyata keçirilməsi ki, bunlar çox önəmlidir bu məqamlar. Bugün əvvəllər biz müharibə sahəsinin kəşfiyyat hazırlığını xəritə üzərində, müşahidə məntəqələrindən ki, klassik ki, yerlərdə olan müşahidə məntəqələrindən həyata keçirilirsə, bu günləri bu müharibə sahəsinin kəşfiyyat hazırlığı pilotsuz uçuş aparatlarından, hərbi hava qüvvələrinin cəlb olunması ilə, eyni şəkildə radarlardan istifadə edilməsi ilə və eyni şəkildə internet resursların istifadə edilən düşmən tərəfi düşmənin bir şəkildə verdiyi boşluqlar səbəbilə ortaya qoyduğu məlumatların dəyərləndirməsi ilə bunların həyata keçirilməsi lazımdır. Təlimlərdə vətən müharibəsində qazanılan döyüş təcrübəsini nəzərə almaqla əsas diqqət qoşunların idarə olunması, döyüşə hazır olma vəziyyətinə gətirilməsi və yenidən qruplaşması, o cümlədən ümumi qoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşması və qarşılıqlı fəaliyyətin təkmilləşməsinə yönəldilib. Ehtiyatda olan polkovnik Rasim Muxtarov deyir ki, məhz bu təcrübənin digər hərbiçilərimizlə bölüşməsi ordu quruculuğu baxımından çox vacibdir. Müharibədə iştirak edən, təcrübəsi olan zabit və heyəti və gizir heyəti gərək təzə gələnləri öyrətsin. Və bunu biz ondan ötəri, ikinci ondan ötəri keçiririk ki, Ermənistan tərəfdə bilirsiniz ki, yenə revanşizm bir fikirlər var. Və o revanşizm fikirlərini öz beyinlərinə qoydurmaqdan ötəri ki, biz onlara göstəririk ki, bizim ordumuz hər gün təlim keçirir, öz giri miqyaslı. Bax, bizim bu ordu keçirdiyi təlim o 44 günlük müharibənin nəticəsidir. Və o 44 günlük müharibə bütün dünya səviyyəsində 21-ci əsrin müharibəsi sayılır. Bizim təcrübəmizi indi Amerika ordusu da öyrənir, Yapon ordusu da öyrənir. Biz özümüz də gərək onu, bu təcrübəni itirməyək. Biz noyabrın 8-də Şuşanı götürəndə 2 erməni alayı onu qoruyurdu, bizim 400 nəfər getdi götürdü o Şuşanı. Analıq olmayan, dünyada analıq olmayan döyüş keçdi. Mənə bəzən xaricdə də zəng edirəm, vaxtilə akademiyada, hərbi məktəbdə oxum. O nə işdir belə elədi sizin uşaqlar, deyir. Elə şey mümkündürmü? 200 metrədir uçurumlu qayaya çıxıb, orada neçə min erməni qırdılar. Bu
bütün hərb tarixin analoguna girəcək. Bunu indi analizi bütün dünya öyrənir, nə təhlil edirlər. Xatırladaq ki, Müdafiə Nazirliyinin rəhbərliyi ilə keçirilən son təlimlərə 15 min nəfərədək şəxsi heyət, 300 ədək tank və digər zirehli texnika, 400 ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, yayım atəşli reaktiv sistemləri, mina atan və tank əleyhinə vasitələr, 50 ədək hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları da cəlb edilib.